Salam kanal izləyiciləri, mən Günel müəlliməm. Bugün lövhədə gördüyünüz kimi DİM-in test toplusundan belə bir sualın izahını bölüşmək istəyirəm. Sual belə ehtimal nəzəriyyəsinə aiddir. Sualda deyir ki, hovuzun kənarları boyunca 6 ədəd müxtəlif rəngli lampa var. Deməli, buradan anladığımız odur ki, 6 dənə lampa var və bu hovuzun kənarına yerləşdirilməlidir. Deyir, 1-ci və 6-cı yerdə olan lampaların sarı və ya qırmızı rəngdə olması ehtimalını tap. Deməli, mənim əlimdə 6 dənə rəng var. Müxtəlif rəng. İndi mən durub bunları bura yerləşdirmək istəyirəm. Birinci rəngi yerləşdirmək üçün desəm neçə yerimiz var? 6 yer deməyin. Çünki sən bu içindən bir dənə rəngi seçib birincini, məsələn sarı rəngi seçdik tutaq ki, bunu yerləşdirmək üçün 6 yox, bir dənə yerin var. Çünki bunların hamısı eynidir. Sən sarı dəyirmi masadır. Bunlarda yer fərqi yoxdur. Sən hansı nömrəyə yerləşdirirsən, yerləşdir, yenə eyni vəziyyətdədir. Ona görə birinci rəngi yerləşdirmək üçün bir dənə yerin var. Artıq deməli ikinci rəngi yerləşdirmək üçün tutaq ki, sən bura bir qırmızı rəng yerləşdir. Qırmızı yox, bura olsun göy rəng. Məsələn, bura göy rəngi yerləşdirdim. İndi ikinci rəngi yerləşdirmək üçün artıq sənin 5 dənə yerin var. Çünki məsələn qırmızını bura yerləşdirsən bu bir haldır. Biri sağıdır, biri soludur. Fərq var aralarında. Amma göy rəngi yerləşdirmək üçün yerin 6 dənədən biri idi. 6-sının üçün də fərq yoxdur. Çünki bu dəyirmi masadır. Digər rəngi yerləşdirmək üçün artıq 5 rəngim var. Yaxşı, birini də gətirdim, yerləşdirdim. Növbəti rəngi yerləşdirmək üçün artıq 4 dənə yerim olacaq. Sonra 3, sonra 2. Deməli, sonra da 1. Rəngin hamısını yerləşdirdik. Bax, bu yerləşdirdiyimiz rəng mümkün hallar sayıdır. Yəni 5-dən aşağı 5 faktorial. Və yaxud bunu bu cür saya bilərsiniz ki, 6 dənə rəngin dəyirmi masa arxasında yerləşməyə 6 minus 1 faktorial. Bu mümkün hal. Amma indi biz nə istəyirik oradan? Oradan istəyirik ki, yerləşdirilən rənglərdən ikisi, hansı ki sarı ilə qırmızı, 6-cı yerə düşsün və yaxud 1-ci yerə düşsün. İndi bir şey var da, bura sarı da ola bilər, qırmızı da. Bura qırmızı da ola bilər, sarı da. Neçə yer dəyişməsi var? 2 yer dəyişməsi. Bu 2 faktorialdır. Bu 2 halda. Amma sənin artıq 6 rəngdən ikisini çıxanda geriyə neçə rəngin qaldı? 4. 4 rəngdə yerlərin dəyişməlidir axı. Deyir ki, 1-ci və 6-cı yerdə olan lampaların sarı. Yəni mən hamısını yerləşdirirəm, sadəcə onların sarı və qırmızı olmasını istəyirəm. O zaman digər yerdə qalan 4 rəngin də yer dəyişməsi olacaq 4 faktorial. Ümumiyyətlə, məsələn, sinifdə tutaq ki, 3 dənə qız var, 5 dənə oğlan. Düz bir sırada bunların yer dəyişməsi, əvvəl qızlar gəlsin, sonra oğlanlar necə yerləşdirə bilərdiniz? 3 faktorial vurulsun, 5 faktorial yazdırdınız da düz bir sırada. Bu da dəyirmi olduğu üçün. Burada artıq birinci onu yazdıq və məxrəcə də 5 faktorialına görə yazdıq ki, 6 dənə artıq burada rəng var. Bir vahid əsri və yaxud dəyirmi masanı dediyim kimi də başa düşə bilərsiniz. Bu elədi 5 faktorial, 5, 4, 3, 2, 1. Yuxarı eləyəcək 1, 2, 3, 4. Bu 1, 2, 3, 4 geri.